Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Xarici İşler Nazirliyinin rəhbəri Sergey Lavrovun Ermənistanın, Azərbaycanın 7 rayonunu 10 illərlə işğalda saxlaması və Azərbaycanın öz torpaqlarını azad etməsi barədə açıqlaması Ermənistanda böyük hay-küyə səbəb olub. Oxu24.com Axar Aza istinadən bildirir ki, məsələyə Ermənistan Prezidenti Baş Müşavirinin Milli Təhlükəsizlik üzrə köməkçisi Vladimir Pohosyan da reaksiya verib. Məgər bizə Rusiya Federasiyası silah sursat verməyib, onda Cənab Əliyevin qarşısında üzr istə. De ki, bağışla, biz işğala kömək etmişik. Biz özümüz də işğalçıyıq. Əsgər deyil, 7 rayonu işğal etmək üçün ora silahlar göndərmişik. Əgər siz Azərbaycanın 7 rayonunu bizim işğal etdiyimizi deyirsinizsə, onda gəlin Ukraynanın Kırım, Donetsk və Lugansk ərazilərinin işğalından danışaq. Hoşunuza gəlir, indi orada müharibə aparırsınız. Əgər biz Azərbaycanın 7 rayonunu işğal etmişiksə, siz də Ukraynanın indi yerləşdiyiniz ərazilərini işğal etmişsiniz.